5 iyuldan etibarən 2021-2022-ci tədris il üzrə müəllimlərin işə qəbul müsabiqəsinin test imtahanı mərhələsinə start verilib. Mövcud pandemiya şəraitini nəzərə alaraq, müsabiqənin test imtahanı mərhələsi Bakı, Abşeron, Sumqayıt, Gəncə, Masallı, Ağcabədi, Şirvan, Balakən, Quba, Şamaxı, Mingəçevir və Kürdəmirdə yaradılmış müvafiq imtahan mərkəzlərində keçirilir. 5 iyundan etibarən start verdiyimiz imtahanlar 19 iş günü ərzində davam edəcək və 2 avqust tarixinə qədər imtahanların yekunlaşdırılması nəzərdə tutulur. Ötən 8 imtahan günü ərzində artıq 20 minə yaxın müəllimin, namizədin imtahanlarda iştirakı təmin edilib. Davamiyyət təxminən 80% bərabərdir. İbtidai sinif, informatika, fizika, kimya, riyaziyyat, Azərbaycan dili, dövlət dili kimi və rus dili ədəbiyyat fənləri üzrə artıq imtahanlar başa çatıb. Bugün hazırda fiziki tərbiyə və təsvir incəsənət fənləri üzrə imtahanlar davam etdirilir. Nurlan İsmailbəyli bildirdi ki, ötən gün Gəncə şəhərindəki imtahan mərkəzində imtahanların gedişində negatif halla bağlı məlumat daxil olub və məsələyə dərhal reaksiya verilib. İstər Bakı, istər bütün regionlarda imtahanlarla imtahan mərkəzləri nəzarət kameraları ilə təchiz olunub. Bu kamera görüntülərinə baxılan zaman imtahan nəzarətçisi tərəfindən test suallarının götürülməsi, çəkiliş aparılması müşahidə olundu. Dərhal Təhsil Nazirliyi tərəfindən yerlərə ezam olunmuş əməkdaşlar tərəfindən operativ tədbirlər görüldü. Həmin imtahan nəzarətçisi, imtahan rəhbəri prosesdən kənarlaşdırıldı. Onların barəsində növbəti cəza tədbirlərinin görülməsi nəzərdə tutulur. İmtahanda iştirak etmiş namizədin də balı akt tərtibi olaraq ləğv edildi. Qeyd edək ki, 4-11 iyun tarixlərində müsabiqənin elektron ərizələrin qəbul mərhələsi keçirilib. Bu mərhələdə müsabiqədə iştirak etmək üçün 62242 namizəd qeydiyyatdan keçib. Ərizələr emal edildikdən sonra 59171 namizədin ərizəsi qəbul olunub və onlar növbəti mərhələdə iştirak etmək hüququ qazanıb. Onlardan 59153 nəfər müsabiqənin test imtahanı mərhələsində iştirak edəcəklər.